Ütü, buxar generatoru və tənzimlənə bilən ütü masası bir cihazda. Philips All-in-One. Maraqlı gəldisə videonu sona kimi izlə. 1800 Watt gücə, 6 bar buxar təzyiqinə və 45 qram dəqiqə davamlı buxar çıxışına malik olan bu model həm nazik, həm də qalın parçaların sürətli və effektiv şəkildə ütülənməsini təmin edir. Optimal Temp texnologiyası sayəsində cihaz temperaturu və buxar səviyyəsini avtomatik tənzimləyir. Beləliklə, istifadəçi parça növünü seçmədən bütün materiallarda yanma riski olmadan təhlükəsiz istifadə edə bilir. Bu cihazın çoxbucaqlı ütü masası həm şaquli, həm üfüqi, həm də əyilmiş vəziyyətdə istifadə oluna bilər ki, bu da onu daha rahat və çox yönlü eləyir. 1.1 litrlik çıxarıla bilən su qabı ilə təchiz olunmuş cihaz 80 saniyə ərzində istənilən temperatura çatır. Ayaqla idarə olunan düymələri isə praktik istifadəyə imkan verir. Bu geyim buxarlayıcısı eyni zamanda geyimlərdəki bakteriyaların 99.9%-ni aradan qaldıraraq gigiyenik təmizliyi də təmin eləyir. Philips həm sürətli nəticə əldə eləyən, həm də təhlükəsiz və rahat istifadə təklif eləyən əla bir buxarlayıcı cihazdır. Bəyəndinsə kontakt.az saytına daxil ol və sifariş elə.